Hamını salamlayıram. Mən Gülyəm Mexra sevimli dad kanalıma hoş gəlmisiniz. Mən bugün olmayan yerdə bir yemək hazırlayacağım. Yəni evinizdə heç nə yoxdur, bilmirsiniz nə axşama bişirərsiniz. Yoldaşınız da işdən gəlir. Özünüz də yaxşı bilirsiniz ki, yəni kişilərin ürəyi onların qarnından keçir. Yəni ki, onlar ac qala bilmirlər. Və bunun üçün mən hazırlayacağım belə bir hasat bir yemək. Bunun üçün kartof, soğan, yumurta və zövqə görə roltun və göy bizə lazım olacaq. 3 ədəd yumurtaya göy və roltun əlavə edib yaxşı-yaxşı qarışdırır. Deməli, doğradığımız ərzaqları bir dərin qaba əlavə edirik. Sonra zövqə görə duz və roltun və göy əlavə edirik. Mən bugün nanə qurusundan istifadə etdim. Qeyd edim ki, çox dadlı olur. Və əlimizlə yaxşı-yaxşı qarışdırırıq. Pişirəcəyimiz tavaya yağ döküb, qızdırırıq, sonra da kartoşkanı əlavə edirik. Ağzını qapaqla örtüb, asta xodda həzin-həzin pişiririk. Belə bir taxta qaşıqla arada bərdə qarışdırırıq. Bir qədər keçdikdən sonra taxta qaşıqla kartofları əzməyə başlayırıq. Çox əzib pürə halına salmırıq, çünki çox əzəndə xaşıl olmağa başlayır və istədiyimiz formanı verə bilmirik. Yəni bu qaydada əzməyə başlayırıq. Gördüyünüz kimi kartoşka bu şəkildə əzilməyə başlayır və çox asanlıqla əzilir. Əlbəttə ki, içindəki soğanlar da əzilirlər. Və çaldığımız yumurtanı dərin bir qava əlavə edirik. Sonra da əzdiyimiz kartofu yumurtanın üzərinə əlavə edib qarışdırırıq. Və yenidən kartoşkanı tavaya əlavə edib forma veririk. Üzərini sığallayırıq, səliqəyə salırıq və beləcə tort şəkli veririk. Əziz izləyicilər, sizdən dönə-dönə üzr istəyirəm. Orada uşaq oynayır, səs-küy salır. Uşaqlı evdir, yəqin ki, nəzərə alarsınız. Və artıq kartofun bir üzü qızardıqdan sonra belə bir boş qapla və yaxud qapaq üzərinə qoyub çeviririk. Beləliklə, bir üzü qızardıqdan sonra obri üzünü qızardırıq. Yəni, uçmağından ebi yoxdur, qaşıqla düzəldə bilərsiniz. Qaşıqla uçan yerə forma veririk və tort şəklinə gətiririk. Sonra da altı da qızardıqdan sonra yenidən boş qabı üzərinə qoyub çeviririk. Budur artıq bizim kartof piroqumuz da hazırdır. Yenidən qıraqlarına düzəliş veririk və üzərinə də sığallayıb səliqəli eləyirik. Zövqə görə üzərinə keçub və yaxud da mayonez əlavə edərsiniz. Budur artıq kartof piroqumuz da hazırdır. Süfrəyə verərkən istədiyiniz şəkildə kəsə bilərsiniz. Budur artıq axşama nə hazırlayım, nə bişirim deyə narahat olmayın. Çünki İki ərzaqdan hazırlanan yemək olsa da, yəni görkəminə görə hamının xoşuna gələcək bir şeydir. Əsas da ailənizdəki olan insanların, uşaqlarınızın və yaxud da yoldaşınızın. Bu qədər əzizləyicilər. Sağ olun, sağlıqla qalın. Hazırlayan hər kəsə nuş olsun.